Bismillahirrahmanirrahim. Elhamdülillah Rabbil alemin. Her birinizi bu mübarek ayda, bu mübarek gecede selamlıyorum. Mübarek Ramazan ayının Kadir gecelerindeyiz. Kadir gecesi mübarek Ramazan ayının kalbidir. Nece ki Ramazan ayı 11 ayın sultanıdır, Kadir gecesi de mübarek Ramazan ayının günlerinin kalbidir, sultanıdır. Qədir gecələrinin fəzləti barəsində Qur'an-ı Kerimdə, İslami hədislərdə olduqca çox fəzilətlər deyilmişdir. Mən istərdim bu gecə müqəddəratın həll olunması, yazılması barəsində sizlərlə qısa olaraq danışım. Necə olur, Qədir gecəsi insanların taleyi, illi müqəddəratı həll olur. Baxın, bu gecə Allah Teala hər bir insanın öz potensialına əsasən, öz tutumuna əsasən onun illi müqəddəratını yazır. Burada heç bir zülümdən söz gedə bilməz. Təsəvvür edin, bir insan oxuduğu dərslərin səviyyəsinə uyğun olaraq işə düzəlir. Ona müəyyən iş verirlər. Heç vaxtı bu etiraz etmir ki, niyə görə mənə bu işə verdiniz? Çünki onu işə qəbul edən onun verdiyi imtihanların qəbul olduğu nömrələrinin sayına görə ona işə dəvət edir. Bəli, insan hansı potensialdadırsa, Allah Teala bu gecədə onu onun həyatı üçün müqəddər və təyin edir. Biz baxaq, öz istəklərimizə, dualarımıza, nə istəyiriksə, necə istəyiriksə, harada olmağımızı istəyiriksə, Allah Teala onu bizim üçün müqəddər edir. Bir şəxs gelir tacirdən pul götürür ki, mənə müəyyən bir hətta pul ver, mən də gedim ticarətlə məşğul olum, bu fəqirlikdən, səfalətdən yaxamı qurtarım. Bu şəxs bunun sözünü eşidir, müəyyən pul verir ona ki, ged bununla ticarət qur, vəziyyətin yaxşılaşanda gəlib borcumu qaytararsan. Bu şəxsə gedir müxtəlif yerlərdən mal alır, alır, satır. Üzərindən bir müddət keçdikdən sonra bu ticarətdə inkişaf edir, zəngin olur və gəlir bu şəxsin pulunu qaytarır. Bir müddət keçdikdən sonra bu tacir ki, bu şəxsə pul vermişdi, həmən şəxsi bir küçənin qırağında görür ki, səfalət içərisində yoxsulluqla oturmuşdur. Buna yaxınlaşır ki, sənə yenə nə oldu axı, mən sənə pul vermişdim, sənin vəziyyətin yaxşıydı və özün də öhdəsindən gəlmişdin, batırmamışdın. Demək, sən öz xoşu ilə ticarəti boşlayıb gəlib oturmuşsan burada. Deyir, bəli, mən öz xoşumla gəlmişəm burada. Deyir, niyə? Deyir, çünki günlərin bir günü, isti vaxt idi, bu ticarətin arxasınca idim, işimin arxasınca idim. Yetişdim bir ağacın kölgəsində gördüm bir quşdu, məni görsə də uçmadı. Mən onu yaxınlaşdım, gördüm ki, kördü və kör olduğu üçün uçmur. Fikirləşdim öz-özümə ki, kör bir quş necə həyatda qala bilir, nə yiyir bu? Bir müddət gözlədim, gördüm ki, ona başqa bir quş, böyük bir quş ağzında qida gətirdi, verdi, ona çıxdı, getdi. Və mən bu fikirə qaldım ki, ilahi, sən bir kör quşu yedizdirə bilirsən, məni öz sonsuz rizqinlə doydura bilmirsən. Mən o gündən bütün ticarəti, alış-verişi atdım, gəldim, oturdum burada. O şəxs deyir, və sən nəyə görə Allahdan kör quş olmağı seçdin. O quşa ağzında yemək gətirəni seçmədin. Niyə görə sən insanlara faydalı olmağı seçmədin? Bir küncdə olmağı seçdin. Baxın, biz nələri istəyiriksə, daxilimizdən nələri keçirdiksə, Allah Teala onu bizim üçün müqəddər edir, təqdir edir. Lakin burada əsaslı bir məsələ toxunmaq istəyirəm. Şiə məzhəbinin ən gözəl əqidəsindən birinə. O da bundan ibarətdir ki, Allah Teala bir insanın müqəddəratını yazsa ki, bu ildə, məsələn, filan yaşda dünyasını dəyişəcək, filan hadisə başına gələcək, filan qəza başına gələcək. Bu o demək deyil ki, Allah öz yazdığını sonradan poza bilməsin. Yəni, bir insanın ömrün Allah Teala yazıbsa, 50 il, 60 il, Allah Teala bu 50 il, 60 ili də sonradan dəyişə bilər. Həm mənfi olaraq dəyişə bilər, həm müsbət olaraq. Yəni, həm aşağı gətirə bilər, həm yuxarı gətirə bilər. Bunlar insanların
əməlinə bağlı olan məsələlərdəndir. Qurani Kərimdə Yahudilərin dili ilə Allah Taala belə nəql edir ki, Yahudilər dedi ki, وَقَالَتِ الْيَهُودِ يَدُ اللّٰهِ مَغْلُولَ Allahın əli bağlıdır, yəni öz yazdığını poza bilmir. Müəyyən bir insan üçün müqəddərat yazıbsa, Allah Taala eləyə bilməz o müqəddəratı pozsun. Ayənin davamında buyurur ki, Bəl yədəhu məqsutətani. Bəlkə Allahın hər iki əli, həm müqəddəratı yazan əli, həm o müqəddəratı dəyişən əli açıqdır, genişdir. Bu əqidə şiə dünyasında bəda adlanır. Bəda, yəni insanın müqəddəratının digər əməllər nəticəsində dəyişilməsi. Bədaya eytiqat Qurani Kərimin ayələrinin göstərişidir. Həzrəti Peyğəmbərin Görkəmli səhabələri də Allah dərgahına belə dua edərdilər. Allahumma in kunta katabtani fi ahli shiqa ilahi əgər məni pislərin cərgəsində yazmısansa bunu məhv et və mənim adımı yaxşıların sırasında yaz. Bəs yaxşı bədanın əsas fəlsəfəsi nədən ibarətdir? Necə edək ki bəda hasil olsun müsbət mənada? Allahın bizlər üçün təqdir etdiyi o mənfi müqəddəratlar müsbət müqəddəratlara çevrilsin. Həzrət Peyğəmbər əleyhissalama xitabən belə buyurur ki, Ya Ali, bir şəxs öz valideynə siləy rəhm edərsə, sədəqə verərsə, Allahdan bağışlanmaq diləyərsə, Allah Taala onun rizqin, ruzun, ömrün uzaldar. Allah an verək öz izzət, öz canına bu gözəl aylar münasibəti ilə Əgər bizim də müqəddəratımızda mənfi yazlar varsa, mənfi əməllər varsa, Allahdan onların məhv olmasını, dəyişilməsini istəyək. Əssəlamu aleykum və rəhmətullahi və bərəkətdir. Allahumma inni əsəlükə bi mülkikə kulli